Elhamdülillah ve salatu ve selamu ala Resulillah. Allahümme fe'na bime allemtena ve allimna ma yenfe'una ve zidna ilmen. Rabbi şrahli sadri ve yessirli emri ve ahlul uqdatan min lisani yefkahu kavli. Ramazan ayı mübarek aylardandır. Ramazan ayında Allah Teala Kur'an'ı nazil etmiştir. Ramazan ayı Müslüman için büyük mevsimlerdendir. Peygamber sallallahu aleyhi ve sellem sahih hadiste sahabelerini müjdeleyir ve deyir ki: "Kad ca'akum şahru Ramazan." Artık size Ramazan ayı geldi. "Şahrun mübarekun." Mübarek bir aydır. Peygamber sallallahu aleyhi ve sellem sahabelere müjdeliyor. Sanki değerli, hürmetli, büyük bir konak gelip. Sanki evine, senin evine bir konak gelir. Senin hürmet ettiğin, çok sevdiğin, değer verdiğin bir konak gelir. Peygamber sallallahu aleyhi ve sellem müjdeliyor. Ya artık size Ramazan ayı geldi. Mübarek aydır. İftaradallahu aleykum siyamehu. Allah da size o ayın orucunu farz etmiştir. Ve sonra Peygamber sallallahu aleyhi ve sellem buyuruyor ki: "Yuftahu fihi abwabul cenne." O ayda, Ramazan ayında cennetin kapıları açılır. "Ve yughlaqu fihi abwabul cahim." Cehennemin kapıları o ayda bağlanır. Ve şeytanlar gandallanır. "Fihi leylatun hayrun min alf şehr." O ayda, Ramazan ayında bir gece var ki min aydan hayırlıdır. Min aydan. "Men hurime hayraha faqad hurim." Kim onun hayrinden mahrum olarsa artık mehrumdur. Her şeyden mehrumdur. Hadis sahihdir. Ve insanlar, ağıllı insanlar icma edirler ki vaxtların sərf edildiği, xərclendiği en değerli vaxt göylərin ve yerin Rəbbinə ibadet vaxtıdır. Ahiret yolunu insanın getdiği vaxtdır. Ve cennetin qiymətini sərf etdiyi vaxtdır. Ve cehennemden azad olmak için çalıştığı vaxtdır. Lakin bu yol başka yollarda olduğu kimi yol quldurları, uğurlar var. İnsan bunu dikkat etmelidir. Bu yol başka yollar kimi enişli yoxuşludur. Helak edici səhraları var. Maniyeler vardır. Ve qəlb uğurları var bu yollarda. Bu yolda. Bu yolda insanın qəlbini uğrayan uğurlar var. Ona göre de bu yolda gedən insan üçün yolu yaxşı bilən ləpirçi, bələdçi lazımdır. Ki bu yolun əmin yerlərini bilsin. Yaxşı, rahat, keçərli yerlərini bilsin. Oğruların harda durduğu yerləri bilsin. Və bu yolda getmək üçün ən yaxşı vaxt nə vaxtdır onu bilsin. Ciddi çalışmaq üçün, dayanmadan getmək üçün nə vaxtdır onu bilsin. Və bu yolda getmək üçün insana lazım olan ləfirçi, bələdçi də keçmiş salih insanların həyat tərzi, onların tərcüməyi halı. Onların Allaha tərəf getdiyi yolu bilməkdir. Onlar necə gediblər? Və Ramazan ayı, insan Ramazan ayına başlayarkən birinci növə niyyətini düzəltməlidir. Çünki Ramazan orucu böyük ibadətdir. İslamın 5 dayağından birisidir. Ve ona göre de niyet mühümdür. Eğer niyet olmasa Allah'ın emrini yerine getirmek için farz buyurulan orucu tutmak için orucu tutur insan. Bu niyet olmasa insana yalnız yorgunluk kalır. Çünkü her bir ibadette ihlas ve Peygamber sallallahu aleyhi ve sellemin getirdiği yola tabiçlik yoktursa o əməl, o ibadet kabul olunmur. Lakin iller, aylar, günler keçdikçe insanın kalbindeki iman zayıflayır. İman köhnəlir. Allaha, ahiret diyarına, cennete olan sevginin direkleri paslayır. Ve bu pasladığı vaxt insana yeniden bir təzə paltarın verilmesine ihtiyacı vardır.
Yeni bir paltarın verilmesine ihtiyaç var. Bu paltarın yenilenmesine ihtiyaç var ki, bu gelen qonağı yeni paltarla karşılasın. Məgər insan evinə gələn dəyərli, hörmətli qonağı köhnə, çirkli paltarla qarşılayarmı? Mütləq insana yeni bir paltar lazım. Və bu paltarı da verən göylərin və yerin Rəbbi olan Allahdır. İnsan Allahdan bunu istəməlidir ki, Allah da ona yeni paltar versin, yəni yeni iman versin, imanını təzələsin ki, gələn Ramazan ayını gözəl şəkildə çalışaraq fəal qarşılasın. Çünki əvvəlcədən başlanğıc qul tərəfindəndir, sonra yardım isə Allahdandır. Və Allah da buyurur, Udu'uni əstəcib ləkum, məni çağırın, dua edin, duanızı qəbul edin. Fəzkuruni əzkurukum, məni xatırlayın, mən də sizi xatırlayım. Lakin Ramazan ayı başlamamışdan insan Allaha tərəf gedən bu yolda himməsini, istəyini, şovqunu, o yanğısını oyatmalıdır. İstəyi oyatmalıdır ki, itaətlər, ibadətlər onun üçün yüngül olsun. Rahat şəkildə yerinə yetirsin və ibadətin şirinliyini, dadını, ləzzətini duyaraq ibadəti əda etsin. Əgər insan gecələri boş-boş söhbətlərlə keçirirsə, vaxtını zay edirsə, hansı ibadətin ləzzətini duya bilər? Və yaxud da gündüz orucların ləzzətini insan necə duya bilər? Əgər özündə olan, qəlbində olan bu istəyi oyatmır, əyləncə ilə həyatını keçirirsə. Və insan Allaha tərəf gedən yolda şovqla, istəklə Rəbbinə tərəf getməlidir. Necə ki, Musa aleyhissalam haqqında Allah da buyurur ki, وَعَجِلْتُ اِلَيْكَ رَبِّ لِتَرْضَى Ey Rəbbim, mən sənə tərəf tələsdim ki, sən məndən razı olasan. Və kim də sevdiyi şəxsin, sevdiyinin çağrışına şovqsuz, istəksiz gedərsə, quru, soyuq bir sevgi olar. Yəni, bu sevgi iddiasının dadı olmaz. Və Peyğəmbər sallallahu aleyhi ve sellem də namazda duasında deyərdi ki, وَاَسْأَلُكَ الرِّضَى بِالْقَضَى Səndən qəza qədər, baş verən, təqdir olunan şeydən razılıq istəyirəm. Razılıq istəyirdi Peyğəmbər sallallahu aleyhi ve sellem. Başına gələn şeydən, vəziyyətdən, hər hansı bir hal, vəziyyət, dəyişiklik olursa, xoşa gəlməz hallar, vəziyyətlər baş verirsə, Peyğəmbər sallallahu aleyhi ve sellem Allahdan razılıq istəyir. Ey Allahım, səndən o razılığı istəyirəm ki, mən razı qalım. Baş verən hansı bir şeydir, mənə o razılığı ver. O razılıq neymətini ver ki, Allahın təqdirindən insanın razı qalması. Əgər hər hansı bir şey baş verir, dünya, aləm dəyişir, nizam pozulur, insanın həyatı pozulur. Həmişə stabil bir halda yaşayırdısa insan, indi görsə nizam pozulub. Razılıq istəyir. Və bərdələ əyşi bə'dələ məut, ölümdən sonra sərin həyat istəyirəm, sərin yaşayış. Və ləzzətən nazarı ilə vəçik, sənin üzünə baxma ləzzətini istəyirəm. Və şovqa ilə liqayik və səninlə görüşməli şovq, istək, yanğını istəyirəm. Şovq, yəni istəkdir. Əgər insanda Rəbbi ilə görüşmək, Rəbbinin razılığını qazanmaq şovqu, istəyi, yanğısı olarsa və bu şovq, bu istək, İnsanın qəlbindəki şübhələr və şəhvətlər pasını əridər, yuxa çıxarar. Ona görə də, ey xeyr istəyən insan, sən bu şovqu istəyi yenidən qaldır, yenidən dirild. Əgər ölüdürsə, oyat. Yox, əgər var, lakin zəifdirsə bunu ayağa qaldır. Lakin bunun üçün də orucun fəzilətləri, orucun və Allah da ümumiyyətlə müsəlmanlara verdiyi mükafatları bilməsi və həmçinin Allahın kitabını tədəbbür etməsi, fikirləşməsi, Allahın ad və sifətlərini düşünməsi buna yardım edir.
İnsan bunları başa düşerse, Allah'ın verdiği mükafatı anlayarsa, bilerse, onda insana ibadetleri yerine getirmek sevimli olur. Ve ibadetlerden de lezzet duyur. Ve Allah'tan isterim ki Allah Teala bizi Ramazan ayına yetiştirsin. Ve Ramazan ayını özünün sevdiği ve razı kaldığı ibadetlerle geçirmeye bizi müvaffak eylesin. Ve Allah'tan isterim ki Allah Teala bu Ramazan ayından bağışlanarak çıkanlardan etsin bizi. Ve öz merhametinden bizi mahrum etmesin.